Praktik Python kursumuza daxil olan növbəti video dərsimizə xoş gəldiniz. Bundan əvvəlki dərsimizdə biz sizinlə sətirlər haqqında, yəni stringlər haqqında ətraflı məlumat almışdıq. Bu gün isə məhz həmin stringlərin metodları ilə, yəni string metodları ilə tanış olacağıq. Və burada gördüyünüz kimi elə bayaq ki, dərsimizdən qalan kodun bir qismi də burada görünür, nəticənin bir qismi. Ran eləy və artıq o hissə boşalır. İndi biz burada, e, deməli, bir qədər fərqli bir strateji izləyirik bu dərsdə. Çünki sətir metodlarımız, STR metodlarımız nə az nə çox 30 dənədir və bu 30 dənə sətir metodlarının hamısının təbii ki, e, yerinə yetirmək biraz çətin olacağı üçün mən bunları hamısını qruplaşdırdım və bu şəkildə qeyd etdim və playgroundumuza bunları bir-bir aparıb yoxlayıb e, nəyə nə işə yaradıqlarını bir növ öyrənim, sonra gələcək geri. İcəncə playgroundumuza gəlirik, boşlu playgroundumuz və birinci kodumuz, yəni capitalize-ı götürürük. Daha doğrusu bizə capitalize-ı götürmək lazım deyil, bizə bu aşağıdakı 2 sətir, 3 sətiri götürmək lazımdır. Control C. Capitalize burada da qeyd etdiyim kimi cümlənin və ya sözün ilk hərfinə böyük hərif edir. Və gəlin indi baxaq görək bu capitalize nə işə yarayır. Control V. Deyir ki, cümlə input cümlənə daxil edin, yəni burdan bir cümlə götürür. Ondan sonra cümlə2 = cümlə1.capitalize, yəni cümlə1-i böyük hərfi çevirir və cümləyə ikinci çap edir. Gəlin yəni, bu kodu çalışdıraq. Deyir ki, bir cümlə daxil edin. Əgər yəni, bu kiçik hərfi böyük hərf eləyəcəksə, mən yaza bilərəm ki, salam adaşım. Məsəl üçün belə bir şey yazdım və enter vurdum. Gördünüzmü? Yəni birinci hərfi böyükdür. Yəni adaş sözünə və sairiyə dəymədi. Yəni burada birinci hərfi böyüdür və digərlərini olduğu kimi saxlayır. Bu hansı metod idi? Capitalize metodu idi. Capitalize parametri qəbul eləyirmi? Etmir ə e, parametr qəbul etmədiyi üçün də bu mötərizənin içərisini boş saxlayırsınız. Əgər hər hansı bir metod parametr qəbul edəcəksə, bu zaman həmin mötərizənin içindən o parametrləri verəcək. Yəni elələri də olacaq bizim üçün. Capitalize bildik. Capitalize nə edirmiş? Sözün və ya cümlənin ilk hərfinin, yəni gələn yalnız ilk hərfləri böyük hərfə çevirir və qalan hər şeyi olduğu kimi saxlayır. İndi getdik bura. Deməli planımızla davam edirik. İkinci hissə case folddur. Cümlənin və ya sözün ilk hərfinin kiçik hərflə eləyəcək bu və təxminən eyni işə görəcək control c və gəldik bura control v. Case fold ilk hərfi kiçik, e, deməli kiçik hərflərə 100-lə çevirəcək bildiyim qədərilə. Burda necə yazmışıq? Bütün hərflərini, bəli, yalnız bir hərfinin yox, bütün hərflərini run dedik və ya burdan cümləmizi daxil edək. Məsələn kimsə böyük-böyük gəlib yazıb ki, salam, enter və onu kiçik-kiçik salama çevirmək üçün bizə lazımdır casefold. Deməli casefold nə edirmiş? Böyük hərflərlə gələndə atanı tamamilə kiçik hərflərdən ibarət data-ya çevirirmiş. Bu da caseoldun işi oldu. Bunu da bağladıq, getdik plan üzrə növbəti metodumuzu gətirməyə. Növbəti metodumuz e, center method Do center çox maraqlı metoddur. Deməli yazdığınız yazını ortaya alır və onun kənarlarını boşluqlarla doldurur. Gəlin indi görək bu necə işləyəcək. Yenə yəni, kod nümunəmizi götürək və Playgroundumuzun içərinə yerləşdirək. Başlıq input mətnin başlığını daxil edin və burada deyir ki, başlıq 2 başlıq center. Yəni həmin o başlığı sentrə verəcək və bu kodu run elətdirərək çalışdırdıq. Deyir ki, mətnin başlığını daxil edin. Məsəl üçün yazıram ki, Kimya bu mənim baş mətnin başlığı. Bir də gə böyük hərflərlə yazdaq biraz gözəl görünsün. Ah, sorry, ran oldu, avtomatik getdi. Mətn başlığınızı daxil edin. Yazır kimya yazdıq və kiçik hərflər oldu, yanıdır. Mən bunu niyə böyük hərfi elə bilmirəm? Kimya, hə, oldu. Deyil və bu şəkildə. Deməli nə oldu? Bitdi. Başlıq, başlıq 2-dir və print vurmamışam. Ona görə tez bitdi. Deməli burada yazaq ki, biz Deməli print, deməli başlıq 2 başlıq içi. Mesələm burada run eləyək. İlkincə başlığımızı daxil edirik. Yenə də kimya yazırıq və enter vururuq. Gördüyünüz kimi baxın, uzatdı və kimya sözünü gəldi verdi ortaya. Deyə bilərsiniz ki, niyə bu qədər uzundu? Çünki burada 100 götürür. Məsəl üçün bu 100-ü mən 10 eləsəm çatmayacaq. 10 eləmirik. Məsəl üçün eləyək 20 və bir dənə daha də ran vuraq. Fikir verin, yenə sözü istəyir. Məsəl üçün yenə mən bura daxil etdim kimya. Enter və belə bir maraqlı bir şey eləyir. Yəni başlıq yaradır bir növ. Və burada istəsəniz altdan xətt qoymıya bilər. Məsəl üçün sizin üçün ulduzlar qoya bilər sağına, soluna. Bir dənə dran vuraq. Məsəl üçün bu şəkildə yasak bura kimya. Enter. Fikirlərin ulduzlarla chimə daxil etdi. Hə, bizə burada niyə kiçik hərfi də böyük hərfi çevirir? Çünki az öncə e, belə deyək də upper var burada. Upper siz düzdür, hələ öyrənməmisiniz. Upper-də iş oldu. Yəni upper kiçik hərfləri böyük hərfə çevirir. Yəni burada upper ona görə var ki, burdan çıxan nəticəni birbaşa çevirsin böyük hərflərə. Yəni bu upper burada olmasaydı, bu təbii ki kiçik hərflərlə yazılacağıdı və ya mənim yazdığım formada. Yəni başlığı böyük və s. qayda formalarda yazılacağıdı. Upper var deyə hərflər çevrilirlər, böyük hərf olurlar. Və bununla da tanış olduğumuzu düşünürəm. Ondan sonra plan üzrə davam eləyək. Planda növbəti olaraq e, bu bizdə qalmışdı. Ondan ayrı düşmüş deyə götürməmişdik. Bundan sonraki hissədə countdur. Countun işi nəyədən ibarətdir? Burada təlimatında da yazır ki, verilmiş mətn parçası içində lazım olan sözün neçə dəfə işləndiyini axtarır. Üç parametr götürür deyir. Nə götürürmüş? Axtaracağı sözü götürür, başlama yerini və bitmə yerini göstərir, e, götürür daha doğrusu özünə parametr olaraq. Bu şəkildə geldik bura. Control C deyək buna. Mikrofon əlimdə idi. Bilmirəm indi sizin qulağınızda necə bir komfort yaşanırsa artıq. Eee bura geldik, playgrounda geldik. Burdan RAM vurduq və eee bunu yapışdırdıq bura. İndi deyir ki, açar söz, mətində axtarmaq istədiyiniz açar sözü daxil edin. Açar sözü axtaracağınız mətni daxil edin və burdan eyni deyir. Print məqalə, baxın məqalə gəlir, bu məqaləni sizdən götürür. Ona sonra count açar söz, yəni bu açar sözün məqalədə nə qədər işləndiyini yoxlayır. Və bundan sonra da başlama sözü, başlama yeri, bitmə yeri e, bu şəkildə 0 olaraq təyin olunur və nan olaraq da sonluğu verilir. Yəni başlama yeri və bitmə yerini verməmişik. Run dedik, deyək ki, və axtarmaq istədiyiniz sözü daxil edin. Məsəl üçün e, nə daxil edəyəm? Məsəl üçün yazaq ki kitab, yazaq ki kitab. Böyle bir şey yazdık. Ee, i̇çinde aktarış edeceğiniz e, kitabı kitaphanadan almak lazımdır. Misal için yazdık ki kitabı kitaphanadan almak lazım. Enter. İki den söz var. Bakın görürsünüz mü? Bu kitap sözünü də taptı. Gördünüz kitab sözünü də tapdı. Yəni kitabxana olmağına baxmayaraq kitab sözünə oradan tapıb çıxara bildi və bildi ki, mənim mətnimin çərçivəsində 2 ədəd kitab sözü işlənmişdir. Və bunu hansı funksiya elədi? Metod elədi, count metodu elədi. Count metodu parametri götürürmü? Bəli, götürür. 3 dənə parametr götürür. 1-ci axtarılacaq sözü alır, yəni nəyə axtaracaq. İkincisi Deməli hardan axtarışa başlayacağını alır və üçüncü də axtarışı harda bitirəcəyini alır. Əgər siz bunlar 0 versəniz, təbii ki, 101-in nam verəndə, yəni bütün mətn boyunca axtarışını aparır və sizə lazım olan nəticəni qaytarır. Özümüzü yormadan keçək digər, deməli, metodumuza. Hani bizim metodlarımız, biraz çox aşağı düşmüşük burada. Deməli <coughs> Biz burada idik. 5 4, bəli. Centri keçdik, countu keçdik. Countdan sonra bizdə 5-ci end sviqa gəlir. Daxil edilən cümlələrin hər hansı bir simvolla bitib-bitmədiyini yoxlayacaq bu sizin üçün. Və görün bu kod necə çalışır. Control C, Control A, Control V. Deyir ki, sonunda axtarmaq istədiyiniz simvol Hansı simvolu axtaracaqsınızsa onu daxil da edirsiniz. Yoxlamaq istədiyiniz mətni də bura daxil edirsiniz. Sonra nə edir? Print data, yəni mətni götürür. Məsələn bunun adını data yox, mətn də qoya bilərsiniz. Yəni sizə rahatdirsə əgər mətn e, burada da yaza bilərsiniz. Yenə də mətn, mətn və insview axtar. Ya da açar, e, məsələn axtar yazmaq yerinə bura da açar yaza bilərsiniz. Yəni bu açar sözlərinin adlarını ürəyin istədiyi kimi dəyişdirə bilərsiniz. Açar Mə bu şəkildə və buna ram vuraq. Hər şey əla. Axtardığınız istədiyiniz e, simvol. Məsələn bilmək istəyirəm ki, istifadəçi Nida-dan istifadə edibmi? İstifadəsin mesajda məsələn olsun salam. Nida da qoyub enter və true. Yəni true nə deməkdir? Yəni bu sözün sonunda Nida var. Məsələn deyə bilərsiniz ki, false ola bilərmi? Təbii ki olar. Məsələn axtarıram ki Görürəm kimsə sual falan yazıb mı? Yəni məsələn WhatsApp qrupları ya da Telegram qrupları sual var mı deyə yoxlamaq istəyirəm. Bir gəlib yazıb ki, siz məsəl üçün salamda, yəni Nida ilə yazıb bunu. Enter və bu şəkildə false alıram. Yəni ki o adam orada e, sual işarəsindən yox, başqa bir işarədən, məsəl üçün bizim misalımızda nida işarəsindən istifadə edib. A resursa gəldik və burdan find-a gəldik. Find nə deməkdir? Find daxil edilən söz içərisində axtarılan simvolların mövqeyini tapır, yəni həmin simvolu tapır. Simvol tapmayanda isə təbii ki, -1 e, verir. Gəlin bu çox vacib bir metoddur. Ona görə bunu çox yerdə istifadə edəcəksiniz. Deməli, biz söz daxil edin və nəticə find ulduz. Yəni ki, nə yətdirir, ulduz axtarır. axtarır. Məsəl üçün biz bu kodu biraz daha uzadaq. Söz daxil edin. Məsələn ki, yazaq bura, yəni açar = input. Məsəl üçün e, sözdə sözdə axtar də rənis simvol, yəni sözdə hansı simvol axtarsızsa bunu bildirin bu şəkildə və burada da bunu silay, burada yazaq ki deməli key. Yəni həmin o key-i axtarsın, tapsın, print nəticə nəticə bərabərdir hə -hə, və başlayaq. Deməli deyirik ki, məsəl üçün bir ə, söz daxil edin sözü daxil edin, salam sözünü daxil edəyək və hansı e, simvolu da axtaraq burada? Məsələn böyük S hərfi və enter vuraq deyir 0. Niyə 0? Çünki biz keçən dərsdə öyrəndik ki, stringlərdə deməli e, hərflərin yerləri var və bu hərflərin yerlərinə görə də S hərfi 0-cı pozisiyada durur. Ona görə o bizə 0-ı qaytarır. Və bu kod da heç bir problem yaşatmadan e, deməli işləyir. Düzdür, gəldik daha da aşağı, 7-ciyə gəldik. 7-cidə indeks var. İndeks nə işə yarayır? Burada yazdığına görə axtarılan sözün cümlədə baş, başlama yerini göstərir. Axtarılan söz tapılmayanda isə təbii ki, bu kod sizə error verir. Söz e, gəlin bu koda aparaq, işlədək görək nə işə yarayırmış onu gətirdim bura yapışdırdıq. Deməli, axtarmaq istədiyiniz sözü daxil edin. Axtarılan sözə baxılacaq cümləni daxil edin və burdan tapacaq sizin üçün. Əgər o söz bu cümlədə varsa. İndi deyir ki, sözü daxil edin. Məsəl üçün, Tofiq yazaq. Görək Tofiqin adını işlədiblərmi? Tofiq enter. Axtarmaq istədiyiniz ə, cümləni daxil edin. Məsəl üçün, Salam Tofiq. Zə salam Tofiq. Enter və 6. Niyə 6? Çünki burası 0dısə 1 2 3 4 5 6-cı hərfi t hərfidir. Və deməli t hərfinin başladığı yeri bizə qaytarır ki, deməli Tofiq sözü burada 6-cı simvoldan sonra yazılmağa başlayıb. Ondan sonra burada Mənalı şeylər var. <laughs> Bunların üzərindən biraz qısa keçmək istəyirəm, ya da gəlin uzadaq, yəni uzatmaq da olar. Is all num? All num nə deməkdir? Alfanumerik. Alfanumerik o deməkdir ki, yalnız hərf və rəqəmlərdən ibarət olmalıdır. <laughs> Məsəl üçün, e, burada belə bir şey edə bilərsiniz. E, bura playground-a yapışdıraq bunu. Məsəl üçün deyir ki, yoxlamaq istədiyiniz ifadəni daxil edin. Burada onun yalnız hərflərdən və rəqəmlərdən ibarət olduğunu yoxlayır. Məsələn, ifadəmizi daxil edək. Yazaq ki Salam. Məsəl üçün 1 2 3. Salam 1 2 3 enter. Yazır true. Yəni bu e, ifadə yalnız hərflərdən və rəqəmlərdən ibarətdir. Məsəl üçün bir dənə çalışdırsaq bunu, yazsaq sadəcə 1 2 3 və true yazır. Yəni həm hərf, həm rəqəm olanda bu kod sizə true qaytarır. Məsəl üçün yazaq ki, bu dəfədə təkcə salam. Necə yazdık və yenə true. Bir dənə də yazaq ki, məsəl üçün, eee, belə yazaq 1 2 3 boşluq salam dir false. Niyə? Çünki içində boşluq var. Yəni boşluq olanda təbii ki bu olur. Məsələn bunu siz özünüz də yoxlaya bilərsiniz. Məsələn mən bura yazsam ki, məsələn 1 2 3 boşluq, boşluq qoymaq elə ulduz salam Görüm indi nə deyəcək? Nəsə belə olsun. False, nie false çünki içində ulduz var. Yəni yalnız hərflər və rəqəmlərdən ibarət olanda bu kod onu tapır və yalnız hərflərdən və yalnız rəqəmlərdən ibarət olanda da bu bunu tapır. Amma təbii ki, Python-da daha ə, maraqlı ə, deməli metodlarımız var. Məsəl üçün is_alpha kimi. is_alpha nəyin yer? Daxil edilən ifadənin yalnız hərflərdən ibarət olduğunu yoxlayır. E, rəqəmlər olanda belə bunu J səhv sayır. Məsələn ki, indi is_alpha-nın da kodunu götürək. Ctrl C və gətirək playgroundumuzun çərhsinə yerləşdirək. Kodumuzu səf elədik. M <coughs> səf elədik. Bir dəqiqə bunu püskək. Bəli. Deməli run vuraq, return run. Deməli deyir ki, 1 nəyinə məliyik? Yoxlamaq istədiyimiz söz daxil etməliyik. Yenə də məsələn salam, belə deyirik də. Hələ ki təkcə salam yazaq ə bu təbii ki true verir. Niyə true verir? <coughs> Hamsa çünki hərflərdən ibarətdir. Yenə ram vururuq. Məsələn bu dəfədə yazaq bura 1 2 3, yəni rəqəmlərdən ibarət false təbii ki. İndi bir dənə ram vuraq. Gəlin bu dəfədə yoxlayaq ki Deməli salam, alfan xətt, alfan xətt olmasın. Elə 1 2 3 olsun. Salam 1 2 3 false. Niyə? Çünki içində həm hərf var, həm rəqəm var və eyni şəkildə bunu da özünüz nəzərdən keçirərsiz. Decimal. Decimal nə deməkdir? Yəni 1-dən 10-a qədər rəqəmlərdə, yəni 0-dan 10-a qədər olan rəqəmlərdən ibarət olub-olmadığını yoxlayacaq. Decimal. Burda ekranda kodunu bu şəkildə tam şəkildə göstərirəm ki, siz özünüz bunu araşdıra biləsiniz onuncunu. Is lower. Is lower nədir? Sözün e, deməli ancaq kiçik hərflərlə ifadə olunub-olunmadığını yoxlayır. Varssa e, true, yoxsa false verir. Eee bundan da özümüz istifadə edə bilərsiniz. Yəni hamsını mən burada yazsam video çox uzanır. Ona görə bəzilərini yazmayacağam. Məsəl üçün bunu artıq yazaq, daha götürmüşük. Run dedik, gəldik bura. Deməli burdan biz e, ifadəmizi daxil edəyək. Məsəl üçün yazaq ki A t A. Belə yazaq ata böyük-böyük. False. Niyə? Çünki böyük-kiçik hərflər qaydasına əməl eləmir. Məsəl üçün bu dəfə də yazacağıq ki, kiçik kiçik anar, misal üçün. Əbu zaman true. Niyə? Çünki hamısı kiçik hərfdir. Bu hamısının kiçik hərfi olub olmadığını yoxlayacaq ə, sizin üçün. Və davam edirik, planımız üzə davam edəyək və görək burada bizi nə gözləyir. Aşağıya doğru keçdik. Is all ə, is in America? Yəni ki, yalnız rəqəmlərdən ibarət olub olmadığını da bu yoxlayır. Bəyəq e, deməli is alpha var idi. Bu da is numerikdir. Yalnız hərflərdən ibarətdirsə true qaytaracaq. Deməli, is space bu da verilən ifadənin içində boşluqdan istifadə olunub-olunmadığını yoxlayır. Bunun da çox maraqlı tətbiqləri var. Yəni özünüz işinizə görə tətbiq edə bilərsiniz. Boşluq varsa, true qaytarır, boşluq yoxdursa true qaytarmır. Deməli, bu isə, is title daxil edilən ifadədəki bütün hərflərin böyük hərf olub-olmadığını yoxlayır. Əgər hər hansı böyük hərfdirsə true qaytarır. Həmişə böyük hərf deyilsə false qaytarır. Məsəl üçün gəlin bunu bir yoxlayaq. Ctrl C və playgroundumuza gələk, control a, control v, e, run. Məsəl üçün bir abbreviatura daxil eləyək. Məsəl üçün yazaq ki a b c. abs false yazır. Niyə false yazır? Bir də yenə baxaq. Çünki burada e, abbreviatura ola biləcək sözü deyir. Hə. Çünki bizdən sözün özünü istəyir. Gəlin deməli run vuraq buna və sözümüzün özünü bu dəfə daxil eləyək. Məsəl üçün bu dəfə daxil eləyək ki e, birləşmiş, məsəl üçün Birleşmiş krallık. Gəlin yani bunu belə daxil edək. Deməli birleşmiş krallık belə. False deyir. Niyə? Çünki krallığın k-sını kiçik yazdım. Məsəl üçün run deyək birdə. Məsəl üçün buraya yazaq ki birleşmiş krallık belə bir şey yazdık. Və bu zaman true deyir. Doğrudan da birleşmiş və krallık sözlərinin hər hərfsinin baş hərfləri deməli böyükdür deyə bu nəticəni qaytarır. Yəni bu kimi yoxlamaları özünüz də təbii ki eləyib sizini də təkmilləşdirə bilərsiniz. Isoper ID məsələdir ki, burada da yazılıb. Daxil edilən ifadədəki bütün sözlərin böyük hərflə yazılıb-yazılmadığını yoxlayır. Yəni ki, burada baş hərfi yox, bütün hərfləri yoxlayır. Məsələn, mən bayaq AB yazmışdım. Bu AB-ni isə əslində Isoper ilə yoxlaya bilərsiniz. Join, join çox maraqlıdır. Join siyahı elementlərinin hər hansı bir e, bağlayıcıdan istifadə etməklə cümləyə çevirir və bundan çox istifadə edəcəksiniz. Ona görə bunu məncə artıq mən yazımaryam joinni deməli control+control+v baxın burada salam əziz şagirdlər və nidadan ibarət olan bir siyahım var bundan sonra deyirəm ki print boşluq yəni boşluq qoyuram join mailist yəni bu boşluqdan istifadə edib mailistin bütün elementlərini bir-birinə bağlayarsan deyirəm və nəticəm olur belə bir şey baxın salam əziz şagirdlər əgər mən bu boşluğu burdan silsəm və altdan xətt qoysam bu zaman da ram vurduğum zaman olur salam əziz şagirdlər yəni belə bir maraqlı nəticə əldə etmiş oluram. Bunu tam bağlamayaq və biz davam eləyək. Ondan sonra bizdə burada e, nə var? Eee, <coughs> just var. Verilmiş ifadəni ekranın soluna yığır. Deməli left just animated, sola yığma. Burada right just olacaq, yəni sağa yığma. Laver verilmiş mətni tamamilə iki cərlərə çevirir. Bu laveri biz bayaq görmüşdük, amma indi bunu praktik olaraq tətbiq edə bilərik. Gəlin lavara ne şeyə dönə baxaq. Control V, run. Ə error aldım. Niyə error alıram hazır kodda? Data is not defined. Ha, hə, data e, is not defined. Çünki mən datanı götürməmişəm. Yəni əşə data hanı? Ha, hə, data təbii ki mən verməliyəm və ya inputdan çağırmalıyam. Aydındır? Deməli burada yazaq ki, məsəl üçün data bərabərdir input ə e, bir dəqa input prompt-da da yazaq ki daxil edin bu şəkildə və bura da bunu götürəcəyik və burasını da götürəcəyik bura yazaq print və beləcə bu da oldu bizim. Bəli, daxil edin. Nəniyəcək bu? Təbii ki hərfi eləyəcək. Mən belə-belə yazdım salam. Bu da bunu elədi salam. Yəni belə bir maraqlı iş oldu bunun da. Davam eləyək. E, deməli burdayıq. Plançıra davam eləyirik. Deməli make trans hər hansı bir simvolu başqa bir simvolla əvəz eləyir. Make trans deyə şey yaradır. Məsəl üçün gəl bunu da yoxlayaq. Control C gələk bura playgroundda control A control V. Bu nə edir? Adam sözündəki böyük A hərfinə ulduzla əvəz eləyəcək və bunu çap edəcək. Məsəl üçün gördünüzmü? Adam sözündəki A hərfinə ulduzla əvəz elədi. Məsəl üçün mən istəsəm ona Məsəl üçün bu S hərfinə də ulduzla əvəz edə bilərəm. Run. Məsələn, yəni ulduzla artıq əvəzolunma prosesi getdi. Və birinci gördüyünüz kimi bu da gözəl bir koddu. Deməli, burada gəldik son 10 11 metodumuz qaldı. Partition verilmiş STR verilənləri içindən bizə lazım olan hissəni əsas alaraq digər hissələri kənarlaşdıracaq. Baxın çox maraqlı bir koddu. Telefon nömrələri ilə işləyərkən xüsusilə çox vacib olacaq sizin üçün. Burdan run dedik. Telefon nömrəsi, məsəl üçün 055 521 12 29 yazdıq bura. Və bu mənə nə idi? Baxın. 055, yəni belə deyək də, 55-i bir götürdü. 55-in önündəki 0-a ayırdı və 55-in sonrasındakını da bir götürdü. Yəni bu çox maraqlı bir koddur. Yəni sizin üçün E, bu nömrələr telefon nömrələri ilə işləyərkən onları prefiksə görə ayırmağınıza imkan verəcək. Hətta mən deyərdim ki, bura təkcə 55 yox, məsəl üçün 055 yazıb eyni kodu çalışdırsanız, run desəniz, məsəl üçün yenə 055 521 12 29 yazıb enter vursam, bu zamanda gördünüzmü? Yəni 055 prefiksini nömrənin digər hissəsindən ayırır və ən çox maraqlı və əhəmiyyətli bir e, koddu bu da sizin üçün. Ondan sonra davam edirik. Burada bizi replace gözləyir. Replace nə edir? Mətndə axtarılan sözü tapır, onu dəyişmək istədiyiniz sözlə əvəz edir. Yəni hər hansı bir mətnin içindəki iki sözü bir-biri ilə dəyişdirməyə imkan verir. Ctrl C gəldik bura, Ctrl V dedik. Burada cümlə, bir cümlə daxil edəcək. Ondan sonra köhnə sözü axtarıb təzə sözü onun yerinə daxil edəcək. Ram vurduq, bir şey alınmadı. Bir də ram vuraq. Bəli, bura gəldik. Ha. Bir cümlə daxil edim. Yazaq ki uşaqlar, uşaqlar evdə deyil. Əndər axtarmaq istədiyiniz söz, məsəl üçün evdə sözünü axtarmaq istəyirəm. Onu hansı sözlə əvəz etmək istəyiriz? Məsəl üçün məktəbdə, məktəbdə. Və uşaq əsə. Baxın. sözlərin sayını göründəyir. Nəçə sözün var idi orada? Bir sözün var idi və belə. Evdə olmasını və mənə nəticə vermədi. Bir cədidə bu onun içində print yoxdur. Ona görə də məni nəticə qaytarmır. Bir də bunu print məsələmizi də həll edək. Yazıq ki, print. Deməli, print. Hmm. Gəlin hazır oradan götürək. Bir də bunu 1 saat yazmaqla videomuzun vaxtını uzatmayaq. Deyim burada cümlə, control C. Ctrl V. Cümlə. Ə, nöqtə, replace köhnə yeni say. Yəni köhnəyi ilə yenini neçə fərz edəcəyimizi soruşur. Bir cümlə daxil edin. Yazaq ki yenə də, məsəl üçün uşaqlar evdə deyil. Yazdıq. Evdən axtarırıq, evdə. Yazaq ki bağda məsəl üçün bu dəfə bağda. Əvəz olmaq istədiyiniz ə, sözlərin sayı 1 və proses bitdi. Ay, yeni cümləni bu dəfədə çap eləmədim. Bu kod nəsə bizdən barışmır. Deməli print yeni cümlə. Print yeni cümlə ya da birbaşa print cümlə.replace də yaza bilərdiniz təbii ki. Run vurduq. Burdan indi bizdən bir də soruşur. Cümlə daxil edin. Yazaq ki uşaqlar evdə deyil. Yazdıq. Eee evdən axtarırıq evdə. Belə. Eee nə ilə əvəz olunsun? Məsəl üçün bağda sözü ilə əvəz olunur. Əvəz olmasın sözün sayı bir dən sözünüz var təbii ki. Və uşaqlar bağında deyil. Nəhayət uzun uğraşlardan sonra bu kodda çalışdıra bildik. Planımıza gəldik, davam edirik. Burada bu yuxarıdakına aittir. Print yeni cümlə, bu da yuxarıdakına aittir. Rfind daxil edilən simvolun sonrası gələndiyi indeksi qaytarır. Bu da maraqlı bir şeydir. Yəni axırıncı dəfə bu simvola harda rast gəlinib, onu tapmaq istəyirsinizsə bundan istifadə edirsiniz. Ekranın sağına yazır Rjust. Burada bayaq Ljust var idi. Soluna yazırdı left. Bu da Rdir, right. Bu da Rjustdır. Bu da sağına yazır. Lazım olar istifadə işte, edirsiniz. Bundan sonra split var. Split e nəy edir? Split bunu e siyahıya çevirir. Baxın, bir də maraqlı bir şey. Bunu kopyalayaq burdan bizə həqiqətən çox az yazmışıq. Buna qeydlər də eləməyə olardı. Run dedik. Baxın gördüzmü? Meşəyə xoş gəldiniz. Düzdür, siz elə siyahıları keçməmisiniz. Amma keçəndən sonra görəcəksiniz ki, istifadəçidən gələn məlumatları bölüp hər hansı bir siyahını çıran doldurmaq olur. Siyahıya doldurmağın nə əhmiyəti var desəniz, siyahıya doldurandan sonra bütün siyahı metodlarını onu tətbiq edə bilərsiniz. Normalda bəzi siyahı metodları estyerlərə getmir. Ona görə də estyerlər siyahıya çevirib sonra işlətmək daha məqsədə uyğundur. Ona görə bu metodu bilməyiniz vacibdir. Eee bundan sonra split lines, split lines nədir? Çox sətrlili estyerin hər bir sətrini bir siyahı elementi verir. Məsəl üçün siz əgər şeirlərlə işləyirsinizsə, ola bilər də, yəni Kimlərsa şeirlərlə işləyir. Bundan istifadə eləyə bilərsiniz. Eee bu bayaqkidə split kimi də sadəcə burada split lines də istəyirsiniz gəlin bu split lines-da özümüz yazaq. Yəni həm də aydın olsun. Məsəl üçün yazaq ki, şeir bərabərdir. Məsəl şeir bərabərdir. Eee məsəl üçün keçən və keçmişdik bunu. Məsəl üçün eee bura yazaq ayrılar. Böyle saç ayrılar mı könül candan Azerbaycan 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 böyle bir şey yazdık ayrılır mı könül candan Azerbaycan Azerbaycan bu bizim kupletimiz olsun ondan sonra yazarık ki eee deməli e, print eee deyəcək advance list yani siyahımız bərabərdir deməli seyr e, nöqtə hansı idi? Yadmizə gəlirmi? E, split adı tam olaraq Split lines, Split lines yazaq. Deməli Split lines, Split linesin parametrlərini gördüz orada. Bir dəmən ora bir dənə qayıtmaq istəyirəm, onu göstərim. Baxın Split lines e, deməli parametrləri götürür. Ə, amma ə, keep ends götürə bilər. Yəni sonluğu verə bilərsiz və ya verməyə bilərsiz. Və bundan sonra da siz deyə bilərsiniz ki, məsəl üçün print list, yəni bu listi çap elə. Məsələn burada ram vurdum. Gördünüzmü? Baxın, ayrılar mı könül candan Azərbaycan Azərbaycan? Yəni hər bir sətri götürüb bir dənə ə, çevirir nəyə? Deməli hər bir sətri götürür, çevirir onu bir dənə şeyə, belə deyək də, siyahı elementinə və bu da çox maraqlı bir ə metoddu. Ha, hə, bunu gətirək yerinə də qoyaq. Belə deyək, control C və bunu gətirək burda split lines-ın altında. Hmm. Split, split lines burada olancaq. Bəli, split lines-ın altında bir yerə yerləşdirək və şəkildəyik. Bitirdik. Bu da control Z. Və belə. Sonra gəldik burada <coughs> Start Views daxil edilən mətnin verilmiş sözlə başlayıb başlamadığını yoxlayır. Məsələn salam və müəllim necəsiniz? salamla başlayırsa təbii ki, burada ə, deməli true ya da false qiymətlərini çap eləyəc az öncə olduğu kimi. Deməli, ondan sonra burada strip var. Strip nə işə yarır? Verilmiş sözü və ona ə, və axtardığınız boşluqları ə, təmizləyir. Yəni nə demək istəyir burada? Gəlin bu kodu çalışdıraq və görək. Parametr götürür özdə. Bir də ona baxaq. Parametr götürür. Deməli ətrafında ola biləcək və sizə lazım olmayan şəkilləri parametr kimi götürülmüş. Gəlin indi baxaq görə bu nə işə şey yaradır. Ctrl V. Söz bir söz daxil edin. Ondan sonra sözün içərisindəki bax bu ifadələri biz ayırıp təmizləyəcək. Bizə deyir ki, söz daxil edin. Məsəl üçün yazdık ki salam. Enter. Sizin yazdığınız söz salam oldu. Görsüzümü? Yəni burada nə edir? E, salam sözünün ətrafındakı bütün boşluqları, bütün lazımcı şeyləri təmizləyir. Yəni gəlin bunu bir də ran elətdirək. Məsəl üçün yazaq ki, ulduz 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 salam ulduz ulduz belə. Sizin yazdığınız söz salam oldu. Görsüzümü? Yəni tapır onu. Məsəl üçün yazaq ki, salam e, belə ulduz ulduz enter. Yenidə tapır. Yəni onun sağında və solunda olması ehtimal olunan e, simvolları çıxarır və tapır. Amma belə olsa, məsəl üçün sual, sual, salam, sual, sual, sual. Etə bil ki, gördüzmü, tapıb çıxarmadı. Amma ona görə də bizə salamın sağında və solunda xüsusi onun qəbul etdiyi simvolun olması vacibdir. Yəni hər halda onu tapa bilmir. E, strip də belə eləyir. Stripi bildik. Ondan sonra swap case. Swap case nə edir? Böyük hərfləri kiçik hərflə və tərsini çevirir və eyni anda edir bunu. Bu da çox maraqlı bir əməliyyata oxşuyur. Gəlin swap case-də tətbiq eləyək. Məsələn bir söz daxil edin bu belə. İndi yazaq ki burada söz 2 = söz.swapcase. Deyim burada swapcase və sözün çap eləyə bilərik. Yazaq buradan məsələn print ə, söz 2. Bizə görə heç yəqin yazmışı onu söz iki. Məni belə e, və belə run edirik. Məsəl üçün, ə e, A5, məsəl üçün A5, ABS, C səfiri, AB şəfiri, gördünüzmü nə oldu? AB keçildi və digəri böyüdü. Control C bununla götürdük və bunu da gətirdik e, swap key-in altından yerləşdirdik və bu da string case oldu. Title name yer title-a da baxaq. Cümlədəki bütün sözlərin baş hərfinə böyük hərf eləyəcək title. Title ilə burdan string case-i keçirdiyimiz yerdə sağdan keçirə bilərik. Məsələn söz nöqtə, deməli nöqtə yazaq title. Deməli title. Və bu şəkildə və run. Məsələn deyək ki Vli Alif yazdıq və gördünüzmü böyük hərfə çevirdi. Və bu da bu bunu götürəyəsi yerinə yerləşdirək. Title-ı Ctrl V getdi. Və upper sonuncu verilmiş sözdəki cümləyəki bütün sözlərin ancaq böyük hərflərlə yazır. Məsələn bu da maraqlıdır. Bunu da yetirdim bura. Burdan nöqtə qoyub sadəcə yazaq upper. Deməli upper. Gördünüzmü? Bundan daha ram vurduq. Məsələn yenə menecer ora yazsam ki Veli Aliyev, o zaman nə alacam təbii ki belə böyük belə ali ev alacam. Ctrl C və bunu da gətirdik plandakı öz yerinə yerləşdirdik. Beləliklə biz sizlə çox qısa şəkildə hərəsinə biraz baxıb-baxı 30 metodun hər birini nəzərdən keçirdik. Mənim məsləhətim odur ki, ekranda verilən məlumatlar əsasında siz bunlara başqa nümunələr yazmağa çalışın. 30-nı 30 dəqiqə ərzində yox, 30 e, belə deyək də gün ərzində öyrənin, amma əsas odur ki, hamısını öyrənin ki, sonra gələcəkdə lazım olan yerlərdə onlar da sizə kömək eləyə sizlər. Belə, bu günlük video dərslərimiz e, bu qədər. Növbəti videolarda görüşənə qədər deyirəm, hələlik.